Salam, hər vaxtınız xeyir əziz izləyicilər. Bu gün mən sizə pronunciation mövzusunda artıq mixed tense testlərdə, yəni qarışıq testlərdə baxaq birinci sualımıza. Deməli, birinci sualımızda deyilir: "He lived in Moscow, but later they decided to move to a new city." Deyirik, çünki city ədədi təkdədir Tək və biz ona görə də a new deyirik. Deyirik ki, Ə Semit simitlər də düzdür məni, yəni soyad bildirir, cəmlik bildirir. Dərsimitlər Moskvada yaşayırdılar. Sonra qərar verdilər ki, başqa bir şəhərə köçsünlər. Ona görə də onlar qərar verdilər, bəbəndi düzgündür əndə daha sonra baxırıq ikinci sualımıza. There was, aha, uh -huh, interesting on TV yesterday, but that's why I didn't watch. Deməli TV-ni burada əvəz eləyir, it düzdürmü? Watchdan sonra obyekt al gəlməlidir. TV cansızdır, it-nə veririk. Deyir ki, dünən televizorda maraqlı heç nə yox idi. Buna görə də mən ona baxmadım. Bağlıq 3-cü səhifəmizə I have lost my notes. Deməli baxırsınız notes cəmdədir. Ona görə də e, iç və evro ofu çıxır. Evronus da of ilə işlənməz. İçdə təklik bildirir, yəni təcizm tələb elir. Can, can I have? Görürsüz nöqtələrdən sonra isim yoxdur. Deməli isimlə işlənən iyelik əvəzliklərimiz. Silərək deməli düzgün cavabımız olacaqdır C bəndidir baxırsınız 4-cü sualımızsa evri ilə ofişlənməyimiz daha sonra baxırsız ıı, xəbərimiz və burada boys baxırsız boys ismi cəmdədir. Deməli təkdə olan işarə əvəzliklərimizi silirik. Deməli cavabımız yeddi edir, ya, ya E bəndidir. Burada I'm sorry dediyinə görə, yer şəxsi heçəyəsi isimdir. Deyərdən də sonra isim işlənməz. Düzgün cavabımız oldu E bəndi. Baxırıq 5-ci testimizə. No-dan sonra artikl işlənməz. A-nə də A-nə də silərək. Baxırıq sona, sonda isim yoxdur. Deməli bizə bundan sonra isim gəlməlidir. İsimsiz işlənin yiyəlik əvəzliyi lazımdır. D bəndi düzgündür. Baxırıq 6-cı sualımıza. Yenə no-dan sonra artiklları silərək qalır bu ya b ya da d bəndi sona baxırsınız görürsüz sonda isim yoxdur deməli isimsiz işlənin yəliyə əvəzli lazımdır düzgün cavabımız d bəndidir. Deməli baxırıq 7-ci testimizə. 7-ci testimizdə sinksdir, deməli xəbərimiz təkdir. Onları çıxırıq. Daha sonra deyir ə, great, düzdürmü? Sonda deyir great nədir? Sifətdir. Ə, sifətdirsə biz isim bundan sonra isim gəlməli idi. Düzgün cavabımız olacaqdır A bəndi. It is it is iyelik əvəzliklərdir və özlərindən sonra isim tələb eləyirlər. It is great, deməli A bəndi düzgündür. Baxırıq 8-ci sualımıza. Demə konsent dəstəyirsə deməli ə, bizə təhlükə bildirir də xəbərimiz təkdir biz onları çıxırıq. Ondan sonra gələn xəbər cəm də olmalı idi. Batasing boring deyir. Yenə də eyni ilə, e, sifətdir. Sifətdə də görə biz bunlardan da sonra itdən sonra isim gəlməli idi. O cürdə everybody it is qoymalıyıq. B bəndi düzdür. Baxırıq 9-cu sualımıza. E, deməli, the uh, reporters article was so interesting that hardly. Hardly deyirsə, deməli qətiyan e, bunu hardla, hardlyni səhv salmayın. Hard çox deməkdir? Hardly çətinliklə deməkdir. Çətinliklə həm də yəni burada inkar ə, inkarlıq qatır cümləyə. Ona görə də biz nobody verə bilmərik. Eləb iki inkar bir cümlədə verə bilmərik. Ə, some verə bilmərik. Baxlıq deməli sonuna, sonda isə it is-dən sonra davam etməli idi cümlə olmaz. Burada da it is-dən sonra isim gəlməliydi. It, deməli, obyektdən şeydim. Yəni xəbərdən sonra obyektal gəlir. Ona görə də cavabımız C bəndidir. Baxırıq 10-cu sualımıza. Görürsüz of vardı, düzdürmü? Biz evrini silirik. Daha sonra baxırsız sonuna a un article, yəni şəxsi məqaləsini. E, demə ismdir. Biz də ism qəbul etməyən yiyəlik əvəzliklərini silirik. Düzgün cavabımız D bəndidir. Baxırıq 11-ci sualımıza. The supervisor instructed of vardı. Deməli biz yenə də evrini silirik. Deməli, on say dediyinə görə də, deməli yenə şəxsi S-ni yazmağı, deməli isimdir. Biz yenə isimsiz işlənən iyelik əvəzliklərini silirik. Qalır cavabımız B bəndi. Baxırıq 12-ci sualımıza. Deməli I'll try on some shoes-də də düzdür və biz ən adələri silməliyik. Ondan sonra təcisim gəlməlidir. Adəftəndən sonra isim ümumiyyətli gəlməz. Baxırsınız bura ar nədir? Cəmlik bildirir. Ona görə də dis silirik. Düzgün cavabımız Komost deyəndidir. Baxırıq 13-cü sualımıza. 13-cü sualımızda Jackpot on New York Travelers nədir? Cəmdədir, ana adları islik. Adıstandan də sonra isim gəlməz. R verdiyinə görə xəbərimiz cəmdə olduğuna görə şəkil əvəzliyimiz də cəmdə olmalıdır. Daha sonra baxırıq 14-cü testimizə. De, two, sisters. Deməli biz dedik ki, two varsa diqqətli olmalıyıq. Birindən məlumat verirsə, deməli biz digəri bizə nədir məlumdur, təəkid verməliyik. Deməli A bəndi olacaqdır. D bəndi ona görə olmaz çəki. Deyir ki, iki bacı bir-birindən tamamilə fərqlidir. Onlardan biri deyərik də, bizdən biri demərik. Ona görə Vanov dem deyəcək. Baxırı 15-ci testimizə. Deməli yenə də deyir o gözlərini çox böyük açdı, geniş açdı, ancaq qaranlıqda Heç kimi görə, heç nəyə görə bilmədi she opened her eyes deyəcək. But son nothing in the darkness, qaranlıqda heç nəyə görə bilmədi. Bu da mənasından çıxır bu cavabı. Baxırıq 16-cı sualımıza. Görürsüz burada was deyir, onları çıxırıq. Daha sonra ikinci tərəfdə yenə were deyir. Were dediyinə görə ana dənə çıxır, yox Bağışlayın, burada 3 3 nöqtə vardı. Deməli, word dediyinə görə ikinci, ikincilərə baxırıq. Deməli, üçün every-dən də sonra isim gəlməli idi, olmaz. D bəndində burada sonda word taking talking dediyinə görə, deməli, ən adəni çıxdıq. Qaldı cavabımız E bəndi, others. Daha sonra baxırıq 17-ci sualımıza. Tunctəc də olduğuna görə biz təciliq bildirənlərə baxırıq. Every-nə də o fəşlənmir. Sonra A special industry öz şəxsi e, sənayəsi ismidir. Biz də ismindən işlənəni verməliyik. İsmsiz işlənənləri çıxırıq. Demə burda da itizdən sonra cümlə davam etməli idi. Düzgün cavabımız D bəndidir. Baxırıq 18-ci sualımıza. No-dan sonra artikla çıxırıq. Əvə, ya A-dır, ya da C-dir. Sonda isim olmadığını görə isimsiz işlənmə qoymalıyıq. Düzgün cavabımız C bəndidir. Baxırıq 19-cu sualımıza. Mr Brown has got to, says yeni to dedi. Biri haqqında məlumat verir, deməli ikincisinin haqqında zərfə qoymalıyıq artıq əvəzinə. One of them deyəcək, onlardan biri. Bir də dad is. A bəndi düzgündür. Baxırıq 20-ci sualımıza. Deməli everyone wanted to help Ə deməli hə. Deməli burada görürsən nöqtələrdən sonra isim yoxdur, ona görə də e, our olmaz. Nobody want to help me to solve problem. Problem sözünə əsas baxırıq. Problem təkd olduğuuna görə cəmdə olanları da çıxırıq. Düzgün cavabımız qalır y bəndi. Everybody want to help him to solve this problem. Baxırıq 21-ci sualımıza is gooddir deməli in, bu əslində atalar sözüdür. Everything is good in its ə, season. Hər şey öz fəslində, öz vaxtında gözəldir. Baxlıq 22-ci sualımıza. It is pity we can't see ourselves as others see us. Bu da belə bir şeydir ki, hüyə görə biz nə qoyduq? Ourselves qoyduq. E, burda everybody-nin xəbər tək oldu olmalı idi. Burda si cəmdədir. Xəbərimiz ona görə də others qoyduq. S to see asviyə görə də. Deyir, təəssüf olsun ki, biz özümüzü başqalarının bizi gördüyü kimi görə bilə, bilmirik. Baxırıq 24-cü, 23-cü sualımıza. 23 yəni burda cavabımız 22-də c bəndə olmuşdur. Baxırıq 23-cü sualımıza. Was deyir. Deməli, uh, was able to finish work uh, without. Aha. Deməli, baxırsız burada help vardır, isimdir. Hers isimsiz işlənəndir. Now ansan ansan bədə bundan ordan sonra isim gəlmir. Cavabımız C bəndidir. He was able to finish his work without any help. O öz işini bitirməyə uh, heç bir köməksiz, yəni bitirməyə qadirdir, bacarır. Baxırsız indi 24-cü testimizə. Mhm. 24-cü testimizdə deməli the women are in the hole and baxırsız burada xəbərimiz təkdir. Deməli izə çıxırıq, old çıxırıq, boss da çıxırıq. Ya A bəndidir ya da D bəndidir. A story öz hecayəsini, deməli isimdir, isimsiz işlənəni çıxırıq, A bəndi düzgündür baxırsız deməli 25-ci suala off vardır evrini çıxırıq deməli on place dediyinə görə isim olduğuna görə simsiz işlənənləri çıxırsınız. Deməli, burada da iç of, yə, ya iç of olacaq, ya da of olacaqdı. Baxırsınız ki, xəbərimiz cəmdədir. Nə verəcək deməli olub. İç of-na xəbər təkcə işlənməli idi. Baxırsız 27-ci, 26-cı sualımıza, How much did you pay for boots? nə dədi? Cəmdədir. Hamısı cəmdədir, bir də y bəndindən başqa. Bir də burada nəyə diqqət eləyirsiniz? Deyir ki, onu, onları mən deyir almadım, deyir mən pul ödəmədim, onları mənə əmim aldı. Deməli, bu düstəmdə idi də, onu əvəz eləyəndə cəmdə olmalıdır. İttləri bir də zəti çıxırıq, düzdürmü? Düzgün cavabımız qaldı. This, any, I didn't pay any, my uncle paid for them. A bəndi düzgündür. Baxırsız bir də 27-ci sualımıza. Deməli, the tourists couldn't hear words them that, düzdürmü? İçə çıxırsınız və dairəsə deyirsiz, çıxırsız. Dairədən sonra nə olur? İsimsiz işlənir. N-i bir də may. 3 4. Düzgün cavabımız C bəndidir. Mix test bu qədər idi. Yəni hər hansı bir sualınız olsa, rəy bölməsinə yazmağı qeyd, yəni unutmayın və əgər bəyənirsinizsə like etməyi, abuni olmağı unutmayın. Sağ olun.